Bak mübarez, bugün April ayının 21'i, 25. yıl. Nahar fasilemde girdim internete ki seni aktarım. Çünkü gitmiştim Kusar'a, orada seni görmedim. Objekti tapşırdığın işçin de deyir ki seni çoktan görmeyip. Polise bir mektup yazmıştım, onlar da seni tapa bilməyiblər. Ancaq səni aktaranda internette mən elə bir şey tapdım ki gözlerim bəraldı, lap bu ayının gözleri kimi. Tanıdın da bu ayını. Bu həmin ayıdır ki, mən onu yayda əlim yandıda axtarırdım. Bunu Seyli Etnoturizm kompleksi işləyən vaxtı düzəltdirib qoymuşdum obyektimin qabağında. Müştərilərə deyirdi ki, bizdə mangal da var, kebab da var, bizdə bal da var, yağ da var, uşaqlara eğlənmə şərait də var, gəl bizdə istirahətinizi eləyiz. Onu o vaxt tapmadım, itən əşyalar çox idi. Mən də onlardan biri haqqında xəbər tuttum ki, bizim şəkillərimizdən biri bu yanımızdaki Xuturok Qusar Ailəvi İstirahət Mərkəzinin yemək kabinetlərinin birində yerləşdirilib, bəzədilib ondan kabinet. Mən də qərara gəldim ki, prokurora bir məktub yazım. Müraciət elədim ki, mənim çoxlu sayda əşyalarım itib, onlardan biri flank yerdədir. Qalanları da tapılmasına kömək eləməyinizi xahiş edirəm. Orada yazdım ki, itən əşyalar arasında qucağında xoruz olan bir tülkü də var. Bu da həmin saytda tapıldı. İtmiş canavarımız da var. Təsəvvür edirsən də canavar itib. Bu həmin canavardır. Sonra o dovşanımız da vardı. Dovşan görsənmir. Dovşan hələ görsənməyib, tapılmayıb. Və xahiş eləmişdim ki, tədbir görsünlər. Üstündən 20 gün keçəndən sonra mənə Qusar polisindən zəng elədilər ki, məktub bizə göndərilib. Sən yazdıqların tam aydın deyil, gəl təzdən izahat ver. Getdim təzdən izahat verməyə. Dedilər, o şəkillər nəsə itib, onları bir də bizə verə bilərsənmi? Hazırlıqlı idim, verdim. Üstündən bir 3 həftə keçəndən sonra dedim, məktubun cavabı nə oldu? Dedilər ki, sənin əşyalarının varlığı sübut olunmayıb. Ona görə cinayət işi açmadıq, cavabı veririk. Dedim, qardaş, əşyaların şəkilləri var, videoları var, sizə müraciət eləmişəm, o əşyaları kimsə düzəldib, adamların şəhadətliyi ola bilər. Siz orada yoxlama aparmışsınızmı? Cavablar aydın olmadı. Mən də nazirə elədiyim şikayətdə bu faktı da qoşdum. Dedim ki, hörmətli nazir, Qusarda mənim əmlakıma belə müdaxilə var. Konstitusiya hüquqlarım qorunmur. Xahiş edirəm, tədbir görüz. Və hələlik o tədbirlər axıra kimi görülməyib və məni ən çox təəccübləndirən odur ki, bu hadisələr olmuşdu 24-cü ilin iyun-avqust aylarında. Bu şəkil isə internetə qoyulub 24-cü ilin noyabr ayında. Yəni belə çıxır ki, bu insanlar ya bunlara deyilməyib ki, ay restoran, ay ailə istirahət mərkəzi, oğru olmaq yaxşı deyil. Sizdən şikayət var. Yadı ki, bunlar heç nə vecinə almırlar. Qoyublar açıq aydın və istifadə edirlər bu əmlakdan. Ancaq bu da son həddi deyil. Çünki artıq məlumdur ki, bu oğurluq halı deyil, bu quldurluq halıdır. Oğru bildiyimizə görə oğurladığını hardasa gizlədər. Quldur isə oğurladığıyla, çapdığıyla, qapdığıyla fəxr eləyir, onu nümayiş elətdirir. Bunlar da bu heykəlləri, bu müqəvvaları və uğurlanmış əşyaları heç nədən çəkinmədən nümayiş edirlər. Düzdür, bildiyimə görə Qusar polis rəisi, Qusar prokuroru tez-tez gedib bu obyektdə çörək yeyirlər. Ancaq onlar bunları görməmiş olmaz və onlar bunları görməmiş olmazlar. Ancaq boşa düşmürəm ki, bunlar niyə demirlər ki, ay Xuturok, biraz çəkin də, bu həyasızlığın bir həddi var axı.
Neyse bu araşdırılması mövzudur. Mən bu işi bildiyin kimi boş buraxmıram. Mən axtarışdayam. Mən canavarları, tülküləri, dovşanları çox görmüşəm. Sənə də təklifim var ki, sən dovşan, tülkü və başqa bu müqəvvaların taleyini bölüşmə. Sən əgər doğrudan da bu quldur dəstəsinin üzvü deyilsənsə, sənlə müqavilən var, sənlə danışığın var. Gəl obyekti, borcları bağla, təhvil ver, çıx git. Ataların bir sözü var, deyir, qorunun oduna yaş da yanar. Yoxsa bu quldur dəstəsi ilə bir yerdə sən də güdaza gedərsən, mübariz. Sən ailə sahibisən, uşaqların yayda orada işləyirdi. Məncə qanacaqlı, yaxşı uşaqlardır. Ona görə təklif edirəm ki, bu məsələni vaxtın nə qədər ki tam gec deyil, qaydasına qoyasan və sənin diqqətinə başqa bir faktı çatdırmaq istəyirəm. Deyəsən kələfin ucu tapıldı. Hər birimizin bilməyə borclu olduğumuz, amma təəssüf ki, çox adamın bilmədiyi bir şey varsa, o da qanundur. Haqsızlığın önündə əyilməyin, çünki haqqınızla bərabər şərəfinizi də itirə bilərsiniz. Bığlarınızı niyə qırxdırmısınız? Bığ sizə yaman yaraşırdı.